Yadımlı rayonunda cəmi bir klub satılıb. Bu da Perimbel kənd klubudur. Yəni tək bizim kənd klubuna aidmişdi bu satılmaq. Bu saхта sənədlərlə satılmaq. Kanalımıza müraciət edən Yardımlı rayon sakini Rasiif Həsənov bildirir ki, Perimbel kənd klubu saxta sənəd əsasında satılıb. Vətəndaş əlavə edir ki, 2019-cu ilin oktyabr ayında onlar işdən azad edilsə də, klub mart ayında satılıb. Qeyd edir ki, müəssisənin rəhbəri Lətifə xanım saxta sənədə imza ataraq əmlak komitəsindən təqdim edib. Mədəniyyət sahəsində haqsızlıq, ədalətsizlik qanun pozğunluqları baş vermişdir. Kənd klubunda 15 ildən artıqdır mən işləyirdim müdir vəzifəsində. Bizim klubu gizlin şəkildə işçilərə xəbərdarlıq edilmədən e, satışa çıxardılıb, saxta sənədlər hazırlanıb və satılmışdır. Həmin saxta sənədləri sizə göstərəcəm indi. Hörmətli prezident Yəqin ki, siz Haçnəsəbuna baxacaqsınız. Bu saxta sənədləri yazan insanlar hal-hazırda da rahat kreslolarında oturublar və heç tükləri də tərpamır. Bu saxta sənədlərə dair Mədəniyyət Nazirliyinə 20-dən artıq məktubla müraciət etmişik. Buna baxmayaraq heç bir məsmət cavab verilmir bizə. Amma saxta sənəd. Baxın. Mədəniyyət və Turizm Nazirliyi, Masallı Regional Mədəniyyət və Turizm İdarəsi, Perimbel Kənd Klubu, Yadım rayonu Perimbel kəndi. Müəssəsənin, obyektin əmək kollektivi haqqında məlumat sənədidir. Burada yazılıb Əsas iş yeri həmin müəssəsə hesab edilən işçilər kəjus süs sənəddə yazılıb yoxdur. Azərbaycan Respublikasının qanunvericiliyinə müvafiq olaraq həmin müəssəsənin əvvəlki iş yerinə qayıtmaq hüququ olan şəxslər yazılıb yoxdur. 7 ildən artıq işdəmiş şəxslər yenə yazılıb yoxdur. 1 yanvardan 95-ci ildən biyənə işləyən şəxslər ona da yazılıb yoxdur. Gördüyünüz kimi, müəssisənin rəhbəriyə Məhsumova Lətifə xanım bu sənəti Əmilləş komitəsindən saxta sənəd, Əmilləş komitəsindən təqdim edərək klubu satışa çıxartmışdılar. Burada göstərilir yoxdur. Mənim ancaq əmək kitabçam burdadır. Əmək kitabçam burdadır. Baxın, 2019-cu ilin oktyabr ayının 3-ündə mənə əmr gəlib ki, işdən azadsınız. Və biz maraqlanmışıq ki, nəyə görə azadlıq deyiblər ki, klub satılıb. Bizə heç bir xəbərdarlıq edilmədən klub satılıb. Klub e, 2019-cu ilin mart ayi satılıb. Bizə isə oktyabr ayında əmr gəlib, işdən azadsız. Bu birinci saxtakarlıq. İkinci saxtakarlıq klubun binanın şəkli. Binanın kalkhoz binası olub 1998-ci ildə 98-ci ildə binanın yarısı mədəniyyət balansına verilib, yarısı isə Atəsin poçt binası yanı. Gördüyünüz kimi poçt binası olub. Həmin 98-ci ildə binanın mədə yarısı mədəniyyət balansına verilmə aktı da əlimlənir. Baxın, həmin akt Yəni həmin aktivi 98-ci ildə yarısı binanın yarısı verilib mədəniyyət bilansına yarısı isə e, verilib ATES binası kimi. Buna baxmayaraq binanı saxta sənəd verərək satışa dəst çıxardılıb və bina dəz satılıb, poç qarışıq. Bu qoyda haqsızlıq, ədalətsizlik başlanıb gedirik mədəniyyət sahəsində. Yəni Yardımlı rayonunda Masalı e, regional idarəsinin yazdığı sənədlərdir bunlar. Nazirliyə, Mədəniyyət Nazirliyinə e, neçə dəfələrlə müraciət etmişik. Deyib ki, prezidentin sərancamıdır, klub satılıb. Bu cür saxta sənədlərlə müraciət etmişik. Onlar yenə də deyir ki, prezidentin sərəncamıdır, klub satılıb. Bu klub, yəni Yadımlı rayonu üzəri üzərində, Yadımlı rayonunda cəmi bir klub satılıb, o da Perimbel kənd klubudur. Yəni tək bizim kənd klubuna aidmiş ki bu satılmaq. Bu saxta sənədlərlə satılmaq. Eh, bu yəni bina satılsa da, yəni bu 3-cü e, qanun pozuntusudur. Bina satılsa da işçilər işdən azad olunmamalıdır. Bu qanun yəni heç bir kitabda belə bir qanun yoxdur. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslənir. O bu məsələnin aydınlaşdırılmasını xahiş edir. Xahiş edir məatlı dərəcədə. Hörmətli cənab prezident Bu saxta sənədləri yazan şəxslər öz cəzaları ilə çatdırılsın. 3 nəfər, məndən başqa 2 işçim və 17 nəfər ailəsiz bilərimiz. Haqsızlıq, ədalətsizlik üz batından bu dəqiqədə ac qalıblar. Çox hörmətli prezident, sizdən artıq dərəcədə xahiş edirəm ki bu haqsızlığın yerdə qalmaması qalmaması üçün göstərişlər verəsiniz